Salam hər kəsə. Bu videonun məqsədi məlumat məqsədlidir. Əlcək almaq istəyirsinizsə və əlinizin ölçüsünü bilmirsinizsə, bunu ölçmək üçün ilk öncə hər hansı bir ip və yaxud da kəmər götürürsünüz. Baş barmaq çıxma şərti ilə əlinizin tam ortasından bu qaydada ipi sıxırsınız, kəndiri sıxırsınız. Ucuca, yəni çox sıxmırsınız da, yəni əlinizin ortasını sıxmamaq şərti ilə bu qaydada ölçü götürürsünüz. Hər iki ucunu xəttkeşin üstündə yoxlayaq. Deməli, ipin, kəndirin uc hissəsinin birləşdiyi nöqtəni burada xəttkeşin üzərinə qoyuruq. Və burada da hansı ölçüyə uyğun gəlirsə, məsələn 20, 21, 22 ölçüyə uyğun gəlirsə, burada sizə cədvəl göstərəcəm çox güman ki, bu sağda, burada bir yerdə. O cədvələ baxaraq buradan əlinizin hansı ölçü əlcək üçün uyğun olduğunu təyin edə bilərsiniz.